Salam, bugün dərs 42-nin izahına baxaq. Dünya təsərrüfatı. Təsərrüfat nədir? Təsərrüfat küllü miqdarda müəssisələrin bir yerdə cəmlənməsidir. Təsərrüfatın 3 əsas sahəsi var. Hasilat, emal və xidmət sahəsi. Ehtiyatların hasilatı və tədarükü dedikdə, faydalı qazıntıların çıxarılması, əkinçilik və heyvandarlıq aiddir. Təbii ehtiyatların emalı dedikdə, xam maldan hazır məhsulların emal olunması, yəni hazır məhsulların əldə olunmasıdır. Hər iki bölmənin fəaliyyətini tənzimləyən isə xidmət sahələridir. Təhsil, mədəniyyət, ticarət, nəqliyyat və s. xidmətlərini əhatə edir. Sənaye, kənd təsərrüfatı və xidmət sahələri. Bunların faizlə nisbəti təsərrüfat modelini yaradır. Müxtəlif ölkələrinin hər birinin təsərrüfat modeli fərqlidir. ABŞ, Fransa, Böyük Britaniya, Almaniya, Belçika, Yaponiya kimi varlı dövlətlərin təsərrüfat modelində xidmət sahələri üstünlük təşkil edir. Geridə qalmış dövlətlərdə Angola, Nigeriya, Bangladeş kimi ölkələrdə isə kənd təsərrüfatı üstünlük təşkil edir. Hər hansısa bir məhsul istehsalında ölkələr bir-biri ilə əlaqədə olur. Bu da dünya təsərrüfatının yaranmasına səbəb olur. O, beynəlxalq əlaqələrin və dünya bazarının inkişafı nəticəsində yaranır. Deməli, dünya təsərrüfatı beynəlxalq əlaqənin dünya bazarının inkişafı nəticəsində yaranır. Dünya təsərrüfatının yaranması 3 tarixi mərhələyə ayrılır. İrmaşınlı sənayenin inkişafı, nəqliyyatın inkişafı və dünya bazarının yaranması. Coğrafi əmək bölgüsü. Coğrafi əmək bölgüsü nədir? Ərazilərin ayrı-ayrı məhsul istehsalına görə ixtisaslaşması və onların bir-biri ilə əlaqəsidir. İxtisaslaşma nədir? Ölkədə hər hansısa bir rayonda, müəssisədə bir məhsul üzrə ixtisaslaşmadır. Yəni, bir məhsulun istehsalını xarici ölkələrə satmaq üçün hazırlanmasıdır. Bu ixtisaslaşma adlanır. Coğrafi əmək bölgüsünün ən üstün forması beynəlxalq coğrafi əmək bölgüsüdür. Beynəlxalq coğrafi əmək bölgüsü ayrı-ayrı məhsul istehsalında birləşmədir. Yəni, ayrı-ayrı məhsul istehsalına görə onlar arasında əmtəə mübadiləsi baş verir. Bu da təbii ki, beynəlxalq iqtisadi inteqrasiyanın yaranmasına səbəb olur. İnteqrasiya da ölkələr arasında əlaqədir. İnteqrasiya ayrı-ayrı ölkələrin xam malından, əmək ehtiyatlarından səmərəli istifadə edilməsinə şərait yaradır. Maddi və qeyri-maddi istehsal sahələri. Dedik ki, təsərrüfat 2 hissəyə bölünür. Maddi və qeyri-maddi istehsal sahəsi. Maddi istehsal sahəsinə sənaye, kənd təsərrüfatı, tikinti və tədarük daxildir. Bunlar maddiyə aiddir. Maddi istehsal sahəsinin də ən mürəkkəb forması sənayedir. Sənaye 2 qrupa bölünür. A qrupu, B qrupu. A qrupuna istehsal vasitələri istehsal edən sənaye sahələri daxildir. Yəni, bu sənaye sahələri digər məhsulları istehsal etmək üçün lazım olan avadanlığı istehsal edir. Məsələn, siz bir məhsul istehsal etmək istəyirsiniz, amma bu məhsulu istehsal etmək üçün avadanlıq yoxdur. Ona görə də A qrupu sənayesi o avadanlıqları istehsal edir. Bu da ağır sənaye adlanır. Ağır sənayeyə energetika, dağ mədən, maşın qayırma, kimya, metallurgiya, meşə sənayesi daxildir. Son dövrlərdə ağır sənaye sahələrini daha çox inkişaf etməkdə olan ölkələrə köçürürlər. Çünki bunlar daha çox ekoloji cəhətdən çirkli olur və təbii ki, inkişaf etmiş ölkələr öz ölkələrində bunu həyata keçirmirlər, inkişaf etməkdə olan ölkələrdə həyata keçirirlər. Burada da əsas yeri ABŞ, Yaponiya, Qərbi Avropa ölkələri tutur. B qrupuna isə İstehlak malları istehsalı daxildir. İstehlak mallarına yüngül və yeyinti sənayesidir. Yüngül geyindiyimiz, istifadə etdiyimiz başa düşürük, yeyinti isə qidanı başa düşürük. İstehsal xüsusiyyətlərinə görə sənaye hasilat və emal sənayesinə bölünür.
İnkişaf etməkdə olan ölkələrin çoxunda hasilatdır, inkişaf etmiş ölkələrdə emaldır. Təbii ki, bu hamısında 100% belə deyil, amma çoxluq bunu təşkil edir. ET dövründə artıq emaledici sənaye sahələri sahəvi və ərazi quruluşunda dəyişikliklə nəticələndi. Belə ki, maşın qayırma, elektroenergetika və kimya sənaye sahələri digər sahələrə nisbətən daha çox inkişaf etməyə başladı. Ona görə də bunları avangard üçlük adlandırdılar. Elmi texniki tərəqqinin sürətli inkişafı da bu üç sahə ilə bağlı olmuşdur. Yaranma tarixinə görə də sənaye sahələri köhnə, yeni və ən yeni sənaye sahələrinə bölünür. Köhnə sənaye sahələrinə metallurgiya, kömür sahəsi, gəmi qayırma, toxuculuq aiddir. Yeni sənaye sahəsinə avtomobil qayırma, alüminium əridilməsi, təyyarə istehsalı daxildir. Ən yeni sənayeyə isə mikroelektronika, hesablayıcı maşınlar, kompüter texnologiyaları, robot istehsalı aiddir. Bunlar hamısı aiddir maddi istehsal sahəsinə. İndi keçdik qeyri-maddi istehsal sahəsi. Qeyri-maddi istehsal sahəsi artıq insanların maddi yox, mənəvi tələbatını ödəyir. Amma maddi tələbatda da yaranmasında da iştirak edir. Ona müxtəlif yollarla təsir göstərir. Qeyri-maddi istehsal sahəsinə elm, təhsil, mədəni maarif, incəsənət, istirahət, turizm və s. aiddir. Qeyri-maddi və maddi istehsal sahələri ümumilikdə xidmət sahələrinin yaranmasına səbəb olur. Xidmət sahələri infrastruktur, fərdi, işgüzar, sosial olmaqla 4 qrupa bölünür. İnfrastruktur dedikdə rabitə, elektrik, su, qaz təchizatıdır. Fərdi xidmət dedikdə istirahət, bərbərxana, dərzi xidmətidir. İşgüzar xidmətlərə bank xidməti, reklam xidməti aiddir. Sosial xidmətlərə isə təhsil, səhiyyə, idman və s. aid edilir. Təsərrüfat sahələrinin yerləşməsi. Ölkə üzrə təsərrüfat sahələrinin yerləşməsi onun maya dəyərinə görə ölçülür. Maya dəyəri nədir? Biz bir məhsulu istehsal edirik. O məhsulun istehsalı üçün istər xammalın əldə olunması, istər işçi qüvvəsinə ayrılan xərclər, onların maaşı, istərsə yandırılmış enerji və s. hamısı nəzərə alınır və məhsul üçün satış qiyməti təyin olunur. Yəni, satış qiyməti elə təyin olunur ki, maya dəyərindən artıq olur ki, oradan qazanc əldə olunsun. Ona görə də maya dəyəri əsasən uyğun ərazilərdə yerləşdirilir. Yəni, bir məhsulu biz istehsal etmək istəyiriksə, o ərazini elə seçməliyik ki, orada məhsulun maya dəyəri aşağı başa gəlsin. Məsələn, biz filizin tərkibində metalın az olduğunda ona saflaşdırma tələb olunduğunu bilirik. Yəni, filiz üçün saflaşdırma tələb olunur. Saflaşdırma nədir? Filizin tərkibi müxtəlif qarışıqlardan ibarətdir. Biz onu saflaşdırırıq, yəni qarışıqlardan təmizləyirik. Bunun üçün də biz ehtiyatın çıxarıldığı ərazidə bunu həyata keçirməliyik. Çünki onun tərkibində xeyli miqdarda tullantı yaranır. Biz bunu kənara daşımaq üçün daha çox əziyyət çəkməliyik. İstər nəqliyyat xərci, istər işçi qüvvəsi. Ona görə də biz müəssisəni mineral ehtiyat olan ərazidə, yəni xammala yaxın ərazidə qururuq. Müəssisəmizi xammala yaxın ərazidə qurduqda artıq orada onu saflaşdırırıq, hazır qatqı əldə edirik. Məsələn, Daşkəsən filiz saflaşdırma müəssisəsini misal göstərək. Burada çıxarılan dəmir filizi elə Daşkəsəndə də saflaşdırılır. Sonra saflaşdırıldıqdan sonra Quşçu dəmir yol stansiyasına daşınır və istehlakçılara çatdırılır. Saflaşdırılmış filizlərin əridilməsi, ondan müxtəlif metalların alınması artıq digər müəssisələrdə həyata keçirilir. Məsələn, mis filizini götürək. Mis filizinin tərkibi də kasıbdır. Mis ehtiyatına görə Çili dünyada birinci yeri tutur. Ölkədə 400-dən çox mis yatağı mövcuddur. Yataqlar əsasən Ant dağlarında yerləşir. Burada 1 ton misdən 5-10 kiloqram mis əldə olunur. Yəni, çıxarılan faydalı qazıntıdan 5-10 kiloqram mis əldə edə bilirik. Bu da onun tərkibinin kasıb olduğunu göstərir. Ona görə də bunu istehlak rayonlarına daşımaq artıq sərfəli olmur.
Hazırda Çilidə çıxarılan misin 90%, Yaponiya, Fransa, ABŞ, Almaniya, Braziliyaya ixrac olunur. Sonra gəldik əlvan metallar. Əlvan metalın əridilməsində çoxlu elektrik enerjisi lazım olur. Buna görə də biz o müəssisələri ucuz elektrik mənbələrinə yaxın yerləşdiririk. Yəni alüminiumun əldə olunmasında elektrik amili mühüm rol oynayır. Zəylik alüminium yatağından çıxarılan xammal Gəncədə detal alüminium kompleksinə göndərilir. Buna səbəb də Gəncədə ucuz enerji mənbəyinin olmasıdır. Alüminiumun əsas xammalı olan boksitdir. Boksitə görə Yamayka, Avstraliya, Surinam, Qviyana, Qayana seçilir. Amma saf alüminium əldə olunmağa görə harda ucuz enerji varsa, saf alüminium oradadır. Bu sadaladığımız ölkələrdə boksit var. Amma boksit saf şəkildə deyil, sadəcə faydalı qazıntı şəklindədir. Saf alüminiumu isə Norveç, Yaponiya, Kanada və ABŞ tərəfindən daha çox istehsal olunur. Hər hansısa bir müəssisənin yerləşməsində iqlim şəraiti, relyef amili nəzərə alınır. Çünki o ərazidə magistral yolların çəkilməsi, dəmir yollarının çəkilməsi mühüm şərtdir. Faydalı qazıntıların daşınması üçün nəqliyyat magistralları mühüm şərt hesab olunur. Yaponiyada sənaye müəssisələrinin çoxu dəniz sahili regiondadır. Çünki əsasən su yolu ilə ixrac-idxal baş verir deyə ən çox sahil boyu ərazilərdə müəssisələr inkişaf etmişdir. Əsas sahil boyu əraziləri Kobe, Kyoto, Osaka, Nagoya, Tokyo limanlarında həyata keçirilir. Təsərrüfat müəssisələrinin yerləşdirilməsinə işçi qüvvəsi də ixtisaslı kadrlarda daha çox tələb olunur və əhalinin cins tərkibi də tələb olunur. Məsələn, dəqiq maşın qayırma yüksək ixtisaslı kadrlar tələb edir. Çünki dəqiq maşın qayırma üçün ixtisaslı kadrlar lazımdır. Abşeron xüsusi iqtisadi rayonunda, Bakı şəhərində maşın qayırma kimya sənayesində daha çox işçi qüvvəsinə görə o Bakıda yerləşdirilir. Çünki burada işçi qüvvəsi çoxdur. Yüngül və yeyinti sənayesində isə daha çox qadın əməyinə tələbat olunur. Belə müəssisələrdə əksər hallarda şəhərlərdə cəmlənir, daha çox da yaşayış masivlərinə yaxın cəmlənir. Həm də yüngül və yeyinti sənayesi ekoloji cəhətdən təmiz olur. Ərzaq məhsullarının bəzi sahələri isə xammal mənbələrinə yaxın yerləşdirilir. Meyvə konserv, balıq məsələn konservləri bu xammal mənbələrində həyata keçirilir. Çünki bu məhsulların daşınmasında tez xarab ola bilirlər. Məsələn, quşçuluq fermaları taxıl əkinlərinə yaxın yerləşdirilir. Əkinçiliyin coğrafiyası da aqroiqlim ehtiyatlarının paylanmasından, torpaq örtüyündən asılı olaraq yerləşdirilmişdir. Burada əsas temperaturun, günəşli saatların miqdarı, yağıntıların miqdarı əsas amil kimi nəzərə alınır. Məsələn, pambıq, çəltik, tərəvəz bitkiləri yüksək miqdarda istilik tələb edir. Və onlar daha çox düzən relyefə malik olan ərazilərdə becərilir. Çay, kətan, cud, şəkər qamışı kimi bitkilər isə daha çox suya tələbkar olur. Ona görə də yağıntıların kifayət qədər olduğu ərazilərdə daha çox becərilir. Və yağıntı kifayət qədər olduğu ərazilərdə dəmiyə əkinçiliyi həyata keçirilir. Əgər orada yağıntı yoxdursa, onda suyunu suvarma kanallarından istifadə edilir. Kənd təsərrüfatının digər sahəsi olan heyvandarlıq. Heyvandarlıq da təbii şəraitdən asılıdır. Südlük, südlük ətrik istiqamətli maldarlıq aqrar sənaye rayonunda, yəni fermalarda. Ətlik istiqamətli maldarlıq isə otlaq sahələrində daha çox meyillidir. Maralçılıq Avrasiya və Şimali Amerikanın şimalında, atçılıq çöl və dağlıq rayonlarda, arıçılıq eyni zamanda dağlıq ərazilərdə Subalv ağ çəmənliyində, qoyunçuluq isə dağlıq və quru yarımsəhra ərazilərində daha çox yayılmışdır. Balıqçılıq təbii ki, dəniz sahili ərazilərdə, donuzçuluq və quşçuluq isə iri yaşayış məntəqələrinə yaxın ərazilərdə yerləşdirilir. Beynəlxalq münasibətlər.
Beynəlxalq aləmdə hər bir ölkə nə üzrə ixtisaslaşıbsa, o sahə üzrə dünya bazarına çıxır. Məsələn, ərəb ölkələri neftinə görə, Yaponiya maşın qayırma, elektrik avadanlığına görə, Kanada, Argentina taxıl istehsalına, Avstraliya, Yeni Zelandiya heyvandarlıq məhsullarına, Fransa, İspaniya isə turizm üzrə ixtisaslaşıb deyə dünya bazarında bu sahələr üzrə fərqlənirlər. Hər bir ölkənin beynəlxalq əlaqələrdə iştirak edir və bu rəqabət qabiliyyətinin yüksək olduğunu göstərir. Rəqabət qabiliyyəti yüksək olan ölkələr dünya bazarında daha aktiv iştirak edirlər. Bu da istehsal olunan məhsulun yüksək keyfiyyəti, aşağı qiyməti hesabına əldə olunur. İqtisadi inkişaf səviyyəsinin meyarları. İqtisadi inkişafda əmək məhsuldarlığı əsas götürülür, elm tutumlu sahələrin payı, dünya bazarında rəqabətə davamlı məhsul istehsalı və elm tutumlu məhsulların ixracı. İqtisadi inkişaf səviyyəsinin yüksək olması bütün sahələrin eyni vaxtda inkişaf etdirilməsindən asılıdır. Məsələn, ölkədə yalnız bir sahəni inkişaf etdirib, digər sahələri gerdə saxlamaq olmaz. Holland sindromu deyilən bir deyim var ki, bu əvvəlki dövrlərdə, 1960-cı illərdə Hollandiya yalnız təbii qazın satışından gəlir əldə edir və iqtisadiyyatda canlanma baş verir. Sırf maraq bu sahəyə yönəlir və digər sahələr tənəzzülə uğrayır. Artıq orada qazın satışı dayandıqdan sonra digər sahələrdə inkişaf etmədiyi üçün ölkə tənəzzülə uğrayır. Beynəlxalq iqtisadi əlaqələrin başlıca formaları. Xarici ticarət. Xarici ticarət ölkələr arasında olan əlaqələrdir. Xarici ticarətin balansı saldo adlanır. Ölkənin ixrac etdiyi məhsulla idxal etdiyi məhsul arasındakı fərq saldodur. İxrac olunan məhsul idxaldan çoxdursa, bu müsbət saldo, əks halda idxal ixracdan çoxdursa, mənfi saldo adlanır. Müsbət daha çox inkişaf etmiş ölkələrə, mənfi isə inkişaf etməkdə olan ölkələrə aiddir. Amma təbii ki, bu hər yerdə belə deyil. ABŞ və Fransada mənfi saldodur. Çünki onların ixracından çox idxalı daha çoxdur. Bəs ticarət dövriyyəsi nədir? İxrac məhsulundan idxal məhsulunun cəmi isə ticarət dövriyyəsidir. Kapital ixracı. Kapital ixracı maliyyə kredit münasibətləridir. Yəni, inkişaf etmiş varlı ölkələr digər ölkələrə kapital ixracı edirlər. Elmi texniki əməkdaşlıq. Bu da son dövrlərdə daha çox dövlətlər arasında əlaqənin genişlənməsinə səbəb olmuşdur. Məsələn, patent verir, lisenziya verir, texniki sənədlərin alqı-satqısı əsas götürülür. Bu həm ixracın, həm də idxalının inkişafında ABŞ, Yaponiya, Almaniya kimi ölkələrə müsbət təsir göstərir. Kompensasiya sazişi nədir? Burada ödəmə öhdəliyi deyilir. Bu sazişdə kreditor şirkətlər olur və bircə layihə həyata keçirirlər. Layihədən əldə olunan gəlirlə də kredit ödənilir. Müxtəlif növ xidmət sahəsi. Bu, görünməz ixracat da adlanır. Bura tikinti, maliyyə, nəqliyyat və s. aiddir. İşçi qüvvəsinin miqrasiyası. Son dövrlərdə işçi qüvvəsində miqrasiya daha çox inkişaf etmiş ölkələrə daha çox artır. Qərbi Avropa, Şimali Amerika, Avstraliya və neft sənayesi ilə əlaqədar olaraq İran körfəzi ölkələrinə.